Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Roza Zərgərli Ömür Yoldaşım adlı yeni mahnısını ve ona çektirdiği klipini təqdim edib. Axşam Az haber verir ki, bəstənin müəllifi Ruslan Səfəroğlu, klipin rejissoru isə Nail Naiboğludur. İki gəncin sevgisindən bəhs edilən ekran işində Roza Zərgərlinin aktyor oğlu George Qafarov ve Best Model Türkiye 2020 yarışmasının birincisi seçilən Melisa İrmak rol alıblar. Müğənni bildirib ki, klipin ideya müəllifi özüdür, ideya müəllifi özümən. Mahnını 3 il əvvəl yazdırmışam. Düşündüm ki, artıq təqdim etməyin vaxtıdır. George'u bir çox tanınmış sənətçilər klipinə çəkmək istəyib. Sonra Bənövşənin Sarı Gəlin klipində oynadı. Mən də George'a təklif etdim və razılaşdıq. Melisa isə qonorar almadı, xalam nəvəsidir. Türkiyədə müqaviləsi var idi, amma icazə aldı.